dinleyiciler. Bəli, bugün ümumiyyətlə çox maraqlı bir gün olacaq. Bugün mən çox gözəl bir sənətkarı dəvət etmişəm efirə və Atva telekanalında bir neçə müddət öncə, hardasa bir aydan çoxdur ki, Şamo İsayev qonağımız olanda nə qədər bizi zənglər gəldi, nə qədər biz... Hətta sənət aləmində, məhz həmin gün bizim veriliş efirə getdiyi zaman bir çox insanlar, sən demə, veriliş izləyirmiş və hər kəs burada olan o canlı ifalardan həqiqətən yaxşı mənada belə təəccüblənmişdi. Yəni, Şamo İsayev mənə hamı dedi ki, nanə, o nə efir idi, necə oxuyurdu? Yəni, mən bunu deməliyəm, çünki efirdə sonra bizə gələn zənglər var, bizə insanların söylədiyi təəssüratlar var və ümumiyyətlə, mən çox istəyərdim ki, elə indi gürültülü alqışlarınızla gözəl sənətkar Şamo İsayev alqışlayaq, salamlayaq. Şamo mənim, xoş gəldiniz verişimizə. Xoş gəlmişsiniz, Şamo müəllim. Nanə xanım, xoş gördük. Xoş gördük. Dünyanın dörd bir yanında izlənən, sevilən, seçilən, rəngarəng proqramlarınla çoxlu-çoxlu, milyonlarla tamaşaçının qəlbini ofsunlayan Azad Azərbaycan televiziyasının çox milyonlu tamaşaçıları, xoş gördük sizi. Açılan hər səhəriniz xeyirli, gələn hər gününüz uğurlu olsun, Nana xanım. Amin, amin. Sizin rəhbərliyə məxsusi salamlarımı yetirirəm. Çox sağ olun. Sizin bu gözəl proqramınızın belə layiqli təmsilində əməyi olan bütün insanlara, bütün dostlara, əməkdaşlara, Nanə xanım, sizlərə elə qabağızadan öz təşəkkürlərimi bildirirəm. Çox sağ olun. Qalan sözlərimi də xanəmi demiş, oxumağımla çatdıracaq. Bildirəcəksiniz. Şamo İsayev, xoş gəlmişsiniz verişimizə, gözəl sənətkar. Və Şamo müəllim, mən bir daha söyləyəcəm. Təşəkkür edirik, çox sağ olun. Mən bir daha bunu söyləməliyəm, Şamo müəllim. Siz keçən dəfə ki, efirə gəldiniz. Mən həmin gün hara getdimsə, harada oldumsa, hər kəs sizdən danışırdı və dedilər ki, sadəcə və sadəcə dincəldik. Bugün efirdə biz dincəldik. Yəni, bunları söylədilər. Gözəl ansambul bugün gəlib. Bugün bir maraqlı qonağımız da daha olacaq. Amma Şamo İsayevin təbii ki, indi milyonlarla tamaşaçı ekran qarşısında yenə ifasını gözləyir. Alqışlarınızla qarşınızda gözəl sənətkar Şamo İsayev. Mən söz vermişəm ki, ATV kanalına gələndə ancaq canlı ifalar. Şamo müəllim, keçədə və bir dənə fonoqram eşitmədiyim. Bir dənə də keçədə və fonoqram olmayıb bu verilişdə. Bayaq da Şamo müəllimdir ki, Nanə xanım, yalnız canlı olsun. Deyirəm, keçədə imkan verdiniz ki, biz oradan bir fonoqram səsləndirək. Var olun. Ya Rahman,
kışın ortasında yaz görmemişim. Senin her gelişin, senin her gelişin yaz değil nedir? Yaz değil nedir? Gözlerin zulmetten karadır senin. Gözlerin zulmetten karadır senin. Kaşların eğri ay paradır senin. Bakışın nana hanım min alem yaradır senin. O süzgün bakışlar naz değil nedir? Naz değil nedir? Akşamları bir mahnısını ifa elədiniz. Bəli. Nə qədər insan ondan sonra zəng vurdu. Ondan biraz üzümə edə bilərik indi. Elə həmən. Nə gözəl. Alqışlayırım. Alqışlayırım. Onda Elvin qardaşım mənə bir doşuru. Aha. Doşur.
mahnını mənim musiqisi qardaşlarım ifa eləyiblər. Çünki Gəncəbasar torpağının toylarında bunlar tez-tez iştirak eləyir. Həzin tovuz axşamı bu mahnını mən həmişə sevə-sevə oxumuşam. Mahnının müəllifini deməsəm Nana xanım olmaz. Buna oxuyacağıq inşallah. Buna var burada mikrofon, danışaq. Hə, danışaq. Hə. Bəli. Bu mahnı böyük hüquqşünas alimimiz Tovuz rayonunun Əlbəyli kəndindən əslən olan hörmətli, unudulmaz dostum, qardaşım Zakir Zeynalova məxsusdur. Zakir müəllimin musiqi yaradılığı da var idi. Qəbri nurla dolsun o qardaşımın. Onun mən bir neçə mahnısını oxumuşam. O cümlədən biri də Həzin Tovuz axşamı. Çox gözəl və mən keçən dəfə ilk dəfə eşidirdim bu mahnını. Tamaşaçılar çox sayılı tamaşaçılar xahiş edir. Şamı müəllimdən... Bir ağız oxu. O, bir ağız. Buyurun. Həzin tovuz axşamı yanır göylərin şamı dayanıb seyredirəm xatirələr dünya Tovuz axşamı yanır göylərin şamı yanır göylərin şamı Həzin tovuz axşamı Şamam əli. Çox sağ olun, bəli.
Çox sağ olun Şahin müəllim. Çox təşəkkür edirik. Çox yəni Şahin müəllim ümumiyyətlə ifalarına doymaq olmur. Və hər dəfə mən burada tamaşaçılar keçəndə də söylədilər ki, Şahin müəllim yalnız və yalnız canlı ifalar edirdi. Hər kəs bunu bilir. Deməyə ehtiyac da yoxdur. Allah var eləsin sizi Şahin müəllim, sizin kimi gözəl sənətkarları. Çox sağ olun. Və tamaşaçılar davam edirik. İndi hazırda bir anonsumuzu izləyirik. Anonsumuz isə nədən ibarətdir? Məhz mahnıları ilə Şamo İsayeva mahnıları ilə bir həkim varmış ki, Şamo müəllimin mahnıları ilə əməliyyat edilmiş. Anonsumuzu izləyirik. Və tamaşaçılar, biz davam edirik və bizim bir növbəti qonağımız da var. Alqışlarınızla mən həmin qonağımızı dəvət etmək istəyirdim. Məhəmməd Asıfalı gəlir. Alqışlayırıq. Hoş gəlmişsiniz. Hoş gəldiniz.
biz təşəkkür edirik. Və çox sevilən bir sənətkar Elçin Cəlilov repertuarına gözəl bir nəğmə ifa elədiniz. Və mən bugün bilirəm ki, ümumiyyətlə, siz uzun bir müddət səsinizi göstərməmişsiniz tamaşaçılara və dost tanışın təkidi ilə, yəni o qədər isə güvənən insanlar olub ki, deyiblər ki, nəhayət kefirə çıxan. Eyni, doğru mu? Yaxın. Köməliyinlə. Necə idi ifa? Bugün sizin haqqınızda da danışacaq efirimizdə və buyurun, dəvət edirik sizi, xoş gəldiniz verişimizə. Hörmət tamaşaçılar, bugün Şamo İsayev, həm də ki, biz keçən dəvə danışdıq ki, Şamo müəllim həm özü də həkim daxı. Ekran qarşısında bizi izləyən bütün sənətçilərə söyləmək istəyirəm ki, səsi qorunmağın əsas texnikaları var və səsi qorumaq texnikasını bugün Şamo müəllimizə izah edəcək. Birazdan edə bir anonsumuz var ki, məhz Şamo İsayev, belə deyək də, burada bir gözəl bir məsələ var, aşıq mağandısını oxumaqdan imtina edib. Niyə? Anonsu izləyirik, qısa fasilə, qısa fasilədən sonra qayıdırıq. Şamo müəllim bunların anonsunu bizə danışır. Şamo müəllimin yaradıcılığında həyat hekayəsində nələr yoxdur ki, və biz keçən dəfə də o qədər maraqlı məsələləri toxunmuşduq ki, sizinlə bərabər. Şamo müəllim, indi elə bir məsələ haqqında danışacaq ki, sizə də çox yaxın və çox doğmadır. Siz illərlə həkim işləmişsiniz və məhz sizin mahnılarınızla isə çox məşhur bir cərrah sən demə əməliyyatlara girirmiş. Əməliyyat zamanı Şamo İsayevin mahnıları ifa olunurmuş, səslənirmiş, indi orada kasetdən və həmin o cərrah, istərdim ki, özünüz bu haqda danışasınız tamaşaçılarımıza. Bu, həqiqətən də olmuş bir söhbətdir, olmuş əhvalatdır Nana xanım. Belə danışım ki, Sumqayıt şəhərində yaşayan, uzun müddət Sumqayıt şəhərində demək olar ki, ən aparıcı cərrahlardan biri olan Cəfər Doktor Quliyev. Aha. Mənim 97-98-ci illərə qədər mütəmadi əlaqə saxladığım dostlarımdan biri idi. Sonradan müəyyən səbəblər üzbatından belə görüşə bilmədim. Onu bilirəm ki, doktor 85-ci illərdən mənim İncəgülü havam var, daha doğrusu oxuduğum havadır. Bu, aşıq mağınısıdır. Duman salamat qal, dağ salamat qal, rədifli qoşmadır, Məmməd Arazın, Ulu Məmməd Arazın sözləridir. Cəfər doktor da Məmməd Arazın yaxın dostlarından biri biridir. Demək olar ki, onlar sirdaş olublar, həmşə bir yerdə olublar. Məmməd müəllimin bütün yaradıcılığını əzbər bilən bəlkə də demək olar ki, insanlardan biri elə o hörmətli Cəvər həkim idi. Cəvər həkim bir dəfə mənə dedi ki, duman salamat qalın nə qədər, neçə kupiletli səndə varsa da hamısını oxu. Əvvəlində də zəminxarə oxuyarsan. Belə dedi, deyəm. Baş üstə söz verdim ona, magnetofon gətirmişdi, yazdılar, doktorun məqsədi var imiş də. Haradasa bir 25 dəqiqəlik belə bir lent yazısı alındı, bir dənə mahnı, əvvəlində muğam oxudum, gəzişmələr, sonra da duman salamat qalı oxudum, sonradan məclislərin birində mənə dedi ki, belə-belə, qardaş, duman salamat qalı orada oxuyur, mən də operasiyamı eləyirəm. Bir dəfə yox, bir neçə dəfələrlə bunu təkrar elədi, qonaqlara da söylədi, əlbəttə ki, alqış sədaları göyə ucaldı. Görün ki, Şamo müəllimin səsi bir cərraha nə qədər o ruh verib, İlham Pərisi yəqin ki, orada o məqamda elə sizin səsiniz imiş orada və görün nə qədər neçə insanlar məhz o sizin səsinizdən ilhamlanan həkimdən, yəni o cərrahın əməliyyatından sonra həyata qayıdıb, Şamo müəllim. Baxın, görün, həyatda nə qədər gözəl misiyalarınız var, bilirsinizmi, bir səs məlhəm. Bir səs insan həyatını, yəni həqiqətən də gözəl müsbət tərəfə
istiqamətləndirə bilər. Yəni Allah Taaladan, İlahidən Çam müəllim, bilirsiniz ki, indi mənə düşmə sizin sənətiniz haqqında danışmaq. Sənətkarlar sizin haqqınızda artıq öz fikirlərini söyləyiblər. Amma həqiqətən ötən verilişimiz bir bayram idi. Çünki Şamu İsayev qonağımız idi. Bu gün də elə həmin avu-havadır. Mən istərdim ki, sizin avazınızda, o şirin avazınızda tamaşaçıları çox intizarda saxlamayaq. Bu gün görürsünüzmü? İki qonaq çağırmışıq cəmi. Çünki Məhəmməd bəy ilə də birazdan danışacaq bir gözəl ana mahnısı var. Onun tarixçəsini də danışacaq. Tarih Əkbər bəstəsi, gözəl, yəni bəstəkar, Allah rəhmət etsin. Bu yaxınlarda, bəli, böyük bir bəstəkarımızı itirdik. Və alqışlarınızla Şamu İsayev. Tağıyevin bizim yerdə səhər-səhər mahnısını ifa edim və əlbəttə bir muğam parçası, sonra isə böyük bəstəkarımız Şəfiq Axundovadan gözəl bir nəğmə oxuyacaq. Dağ başından günəş gülə, yamaclarda ey sürünə. Dağ başından günəş gülə, yamaclarda ey sürünə. Heyran qaçıb suya gələr, bizim yerdə səhər səhər. Heyran qaçıb suya gələr, bizim yerdə səhər səhər. Çalıb o yerlər Özüm də bilmədən Körpəliyimdən Könlümü əlimdən Alıb o yerlər Ay aman, ay aman, aman
mənə müqəddəsdir Quran can kimi. Mənə müqəddəsdir Quran can kimi, ürəyim titrəyilər əl vuran kimi. Quş öz balasını uçuran kimi. Quş öz balasını uçuran kimi bizi də arana salıb o yerlər. Belə həsrət həsrət baxma yollara. Ay, belə həsrət həsrət baxma yollara. Könlün istəyirsə bir axtar ara. Polad oğlu, qalxaq sənlə dağlara. Polad oğlu, yenə qalxaq dağlara. Elə gördüyüm istək qalıb o yer. Ay, aman, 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 ay, aman, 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 ay, aman. Dünya gülür gözümdə, səndən söz açanda mən. Min il danışmaq olar, ay gözəl, bircə təbəssümünlə. Ay gözəl, min il danışmaq olar, ay gözəl, bircə təbəssümünlə. Ay gözəl, gönlümün son arzusu, ilk səsi deyim sənə. Sizdən dinləyər və doymaz sizin səsinizdən. Təşəkkür edirəm. Bir daha vurğulamaq istəyirəm. Çox təşəkkür edirəm Şam müəllim. Mən bir daha vurğulamaq istəyirəm. Keçən dəfə də Şam müəllim bizim verilişə gəldiyi zaman kim bizi rast gəlirdisə, hər kəs Şamın müəllimi, yəni onların toyunda ifa etdiyini söyləyirdi və yaxud da ki, gənclik dövrlərinin mən Şamı İsaibə mahnılarınla keçdiyini söyləyirdi. Ötən günlərin birində, demək toydayam, Salamlayıram buradan. Zakir Əliyev, Respublikada Məktər Artisti, gözəl bizim sənətkar Zakir müəllim. Toydan dedi ki, gedirəm toya. Deyirəm, hara gedirsiniz Zakir müəllim? Deyir, başqa yerdə də toy var, mən yarım saatlik oxuyacam orada. Amma dedim, toy kimi idarə edir? Dedi, Şamı İsaib. Dedim ki, Şamı müəllim bizim verişlərə gələndə deyir ki, mənim hər gün nane. İnanın, o verilişdən sonra, mən hər dəfə Şam müəllim, zəyəm varam, Şam müəllim, gəlin qona, deyir, yox, mənim toylarım var, mən boş vaxtımı, zamanımı özüm bilirəm və mən sizə sürpriz açıqlayım mı? Söyləyəcəm, Şam müəllim. Zakir müəllimi salamlayıram, ürəkdir, qardaşdır Zakir müəllim. Bəli, bəli. Şam İsaeva aid gözəl bir naneli veriliş hazırlanır, bəli. Və Şam müəllim bizim orada... Gözəl bir, belə deyək ki, bütün hamımız sizin o gəlişinizə hazırıq orada. Gözəl sənətkarlar bilirsiniz ki, naneli verilişində olurlar və əsr Azərbaycan musiqisi və sizin kimi gözəl sənətkarlar o verilişdə tez-tez yad olunur. Qısa fasilə və qısa fasilədən sonra biləcəksiniz ki, ümumiyyətlə, Şamı müəllimi şahanə ismi ilə nə bağlayıb? Şahanə. Qısa fasilədən sonra. Çox önəmli bir mövzudur bu, səs qorumaq və ümumiyyətlə, Şamı müəllim burada ifa edəndə, Şamı müəllim, bir şey var sizin səsinizdə də,
çox təmizdir, maşallah olsun. O qədər təmiz səsiniz var. O qədər sizin qüsursuzdur, yəni səs tellərində də hiss olunur ki, tembr ayrı bir mövzudur. Amma bu səs tellərini, sizin özü həkimdir Şam müəllim, o özü də bilər ki, kimi səsində, o səs telləri bilirsiniz ki, çox ifa olunanda qüsurlar əmələ gəlir. Amma maşallah olsun, indi onun yolunu öyrədim bugün. Səs telləri necə qorumaq lazımdır və... Su lambalar var, amma həqiqətən bilirik ki, bir neçə təlim də var ki, səs tellərini qorumaq üçün. Hamısını Şamı müəllim özünə açacaq. Bir daha sevirəm, Şamı müəllim artıq ikinci dəfə verilişimizin qonağıdır. Və biz sizə dərin təşəkkürümüzü bildirik ki, Şamı müəllim, siz bizim verilişi seçib gəlirsiniz. Bu bizim üçün həqiqətən də böyük bir şərəfdir. Və Şamı İsayev sənəti göz önündədir. Bugün və eləcə də keçən dəfəki verilişimizdə Şamı İsayev heç bir zaman fonoqram oxumadı və bugün verilişimizdə də yenə də dedi ki, heç fonoqram qətiyyən olmasın. Hərdən elə olur ki, gələn sənətçilər bilir ki, səs nansazdır. Elə illah eləyir ki, mən istəyirəm ki, oxuyum. Amma sənətkarlar heç vaxt elə səhvlər etmirlər. Dəfələrlə qonağımıza böyük sənətkarlar olublar. Mən belə nə qədər təkid etsəm, imtina ediblər. Fonoqram oxuyacam, söyləyiblər, çünki sənətkarları, tamaşaçılar, xalq o səslə, elə o örnək olan səslə sevib, ürəyində onlar elə yadda qalıb. Şamı İsayev isə bugün canlı-canlı ifaları ilə yenə də qonağımızdır. Nə xoş bugünümüzə və anons elədim bir az öncə. Şamı İsayevə şahanə ismi ilə bağlayan görəsən nədir? Şamı müəllim. Nanə xanım. Bütün evlatlar öz atalarının, analarının gözlərində çıraq olsun. Mənim də şahanə qızım, o da ixtisasca həkimdir. Əy, maşallah. Uzun müddət bizim elə Yasama rayonunda işləyibdir. Salamlayıram ona. Məhkəmə tibb ekspertidir. Hal-hazırda Almanyada yaşayır, ailəlidir. Bu yaxından da siz bilirsiniz. Bəli, nəvəsi olub, ikinci artıq övladı olub. Şahanə xanımın Əsma adlı bir gözəl bala dünyaya gəlib. Öpürəm sizi buradan Şahanə xanım, təbrik edirəm sizi. Gözəl sənətkar ailəsində daha bir nəvə dünyaya gəlib. Çox sağ olun. O vaxtı adını yazdıranda bir az çətinliklərlə üzləşdim. 85-ci illər idi. Kasetdə də onda bir kaset, lent yazısı, demək, mahnılardan ibarət bir gözəl kaset bıraxmışdım. Dedim, qız mələksən, kasetin adı belə idi. Orada şahanə mahnısı böyük, demək, tamaşası kütləsi tərəfindən sevildi. Dinləyicilər sevdilər o mahnını. Tez-tez məni ora, bura, Orta Asiya, Zaqafqaziya, müxtəlif regionlarına, Rusiya, ora-bura toya dəvət elədilər və sonradan heç özüm bilmirəm, haradasa artıq 2000-ci illər, 2005-ci illər görürəm ki, toya gedirəm, dəvət eləyirlər, şahanənin toyudur, gəl, şahanənin toyudur, gəl. Artıq bir, yalan olmasın, bir 20-yə yaxın şahanə adlı balamın toyunu eləmişəm. Ay, nə gözəl. Hamısı da deyir ki, şahanə sizin qızınızın adından götürmüşük, kasetdən götürmüşük. Ad bostan tağıdır. Allah hamısının bəxtini versin, Nanə xanım. Amin, amin. Allah bütün balalarımızı, bütün balalarımızı xoşbəxt eləsin. Amin. Şamı müəllim, baxın, mövzudan mövzu yarandı. Qızınız indi hal-hazırda Almanyadadır. Mütləq olaraq ki, bu verişi indi də izləmirsə, YouTube-dan izləyəcək, digər kanallardan izləyəcək. Mən... Bilirəm ki, ata ilə qız arasında hər zaman bunu efirdən də söylüyürəm. Bu, maraqlı bir şeydir. Bir bağ var. Ümumiyyətlə, mahnı ilə, mən deyirəm ki, sənətkarlar xoşbəxt insanlardır. İnsan var ki, elə sənətkar sussa, sözünü mahnı ilə ifadə etmək istəsə, ürəyindən gələn o sarı simi titrədəcək sözlərlə onu ifadə edə bilər, ishar edə bilər ürəyindəkiləri. Məsələn, qızınıza olan sevginizi, balanıza olan sevginizi bir Şamı İsayev, sənətkar Şamı İsayev ifadə edəndə səhnə yox, evdə, saçını sığallayanda,
bir ona stimul vermək istəyəndə, elə sizin varlığınız onun üçün, mən bilirəm ki, böyük bir stimuldur, böyük bir, yəni valideynlərin varlığı, sağlığı, bu elə dövlətdə olmaq deməkdir. Yəni, dünyanın ən dövlətli insanlarıdırlar onlar. Yəni ki, valideynləri həyatda sağ olan insanlar. Allah həyatda olmayanlara rəhmət eləsin. Və mövzudan uzaqlaşmayadan istərdim sizdən bir bağlıca zümzümü edə bilərsinizmi? Ümumiyyətlə, qızınızı vəsf etsəydiniz. Qızınıza olan sevginizi, bir atanın qız övladına olan sevgisini sözlə ifadə etsəydi, mahnıyla, musiqiyla, bir sənətkar olaraq necə ifadə edərdi? Həm də ki, özü Şamu İsaev. Aha, çox maraqlıdır mənə. Mənə bir dənə də şunu verir uşaqlar. Aha. O mahnını mən hazırladım, Nana xanım. Sözlərini, musiqisini lentə aldırdım, ondan sonra sevildi. Həmən mahnıdan istəyirəm indi... Bir kuplet okuyayım. Çok yerine düşüyor şu an. Teşekkür ederim. Evlatlar yolunda ışıktı nurdu. Evladlar yolunda ışıqdı nurdu, ata məhəbbəti, ana sevgisi. Ömrümüz yolunda keşikdə durdu, ata məhəbbəti, ana sevgisi. Ata bir günəşdir, ana bir sabah, onları müqəddəs yaradıb Allah. Ay, dağdan daş tükənər. Tükənməz vallah Ata məhəbbəti, ay qardaş, ana sevgisi Sevgisiz bir ürək bir soyuq daşdı Sevgisiz bir ürək qar tökən qışdı Bütün sevgilərdən ucadı başdı Ata məhəbbəti, ana sevgisi Oğluna, kızına arzu kan verdi. Oğluna, kızına arzu kan verdi. Ömrümüz yoluna sönmən şan verdi. Gileyli bəylərə min ilham verdi. Ata məhəbbəti, ana sevgisi Ata məhəbbəti, ana sevgisi Atanın, anayının evlada olan Belə sevgisi aycaq Ay eller kəmimi dağıdın məni Ay eller kəmimi dağıdın məni Əllər qabarlı yüzü qılışlı
yaxşıdır şu qarlı yağışlı. Vallahi ya, yaşamamışam əlli başlı. Gözümün önündə qocalır anam, gözümün önündə qocalır anam. Həyatın yazdığı şeiriyyətdir bu. İçimi göynədən söz söhbətdir bu. Düşünsək bir fəlakətdir bu. Gözümün önündə qocalır anam. Mən xüsusi olaraq indi söyləmək istəyirəm, mikrofon fasiləsindən qısa fasiləyə keçəcək. Amma Məhəmməd və Düzmüb, ana haqqında, valideynlər haqqında müğam qoşuldunuz. Sizin haqqınızda bir fakt bilirəm. Böyük bəstəkar Tahir Əkbərdən anaya aid gözəl bir bəstə sizə böyük sənətkar həyatdan köçməzdən öncə yazıb, verib. Sadəcə olaraq, istərdim bu mövzunu davam edək. Siz heç bir zaman o ana mahnısını oxumamışsınız. Amma niyə oxumamışsınız? Çünki ananız həyatdan köçüb və siz o mahnını oxuya bilməmişsiniz. Allah rəhmət etsin. Rica edəcəm sizdən iklan fasiləsindən sonra, əgər mümkündürsə, ilk dəfə olaraq, mümkündürmü burada ifa etmək? Böyük Tahir Əkbər bəstəsi birazdan burada olacaq və Şamo İsayev, gözəl sənətkar bizimlə bərabər. Davam edirik, hörmətli tamaşaçılar. Və Məhəmməd, təbii ki, mən anonsdan öncə söylədim ki, sizin yaradıcılığınızda da bax, belə bir hadisə baş verib. Ümumiyyətlə, Məhəmməd efirlərə deyirəm, yəni təzə-təzə çıxmağa başlayıb. Uğurlu olsun, mən sizə bunu arzulayıram. Və ümumiyyətlə, bugün indi yenə söyləyəcəm. Tahir Əkbər bəstəsi oxuyacaqsınız və ümumiyyətlə, mən böyük bəstəkarların əsərlərinə müraciət edən sənətçilər bizim hər zaman verilişimizdə bilirsiniz ki, xüsusi yer alırlar və sizin yaradıcılığınızla tanış olmazdan da öncə hər zaman belə mən maraqlanıram, gələn qonaq ümumiyyətlə, repertuarına hazım alır. Mən gördüm, maşallah, repertuarınızda yalnız və yalnız Azərbaycan gözəl bəstəkarlarının mahnıları var. Sırf Tahir Əkbərdən ana mahnısı yazdı sizə. Neçənci ildə yazır? Valla bunu mən 2005-ci ildə təqdim edir. Allah rəhmət eləsin. Allah rəhmət etsin Tahir Əkbər. Çox böyük bəstəkarımız idi, gözəl bəstəkardır. 2005-ci ildə mən təqdim edib, onu mən ifa eləmişəm. Hələ heç bir efirdə oxumamışam onu. Heç bir, nə toy şənliyində mi, yaradasa, heç bir yerdə ifa eləmişəm. Bu istək sizdən mi gəldi ki, siz ana mahnısını oxumaq istəyərsiniz, yoxsa özü təqdim elədi? Özü təqdim elədi. Aha. Belə mən də... Bəs ananız həyatdan nə zaman köçdü? 4 il öncə. 4 il öncə? Anam rəhmətə gedib, bəli. Mahnını mən 2005-ci ildə ifa eləmişəm. Hələ ondan sonra heç bir yerdə ifa eləməmişəm. Elə bugün sabah, bugün sabah da gəldi bugünə kimi. Ananız eşitdi mi bu ifanı? Yox. Eşitmədi. Eşitmədi. Yəni, ümumiyyətlə, bu mahnını siz ilk dəfə oxuyacaqsınız burada. 2005-ci ildə yazılmasına rəhmən, mən sizə xahiş etdim deyə oxuyursunuz. Mən təşəkkür edirəm sizə. Çox sağ olun. Çünki bugün Tahir Əkbər mahnıları yaşayır və hər zaman yaşayacaq. Çünki elə bir amin mahnısını söyləmək yetərlidir ki, Tahir Əkbərin yaradıcılığı böyükdür. Biz dəfələrlə Nanəli verilişində Tahir Əkbər mahnılarına həsr olunmuş verilişlər olub və maraqlısı nədir? Tahir mənim son zamanlar səhəti ilə bağlı artıq belə problemlər yaşayırdı. Hər dəfə verilişimizdə də o mahnılar ifalanda böyük sənətkar, dünya şöhrətli Alim Qasımovun ifasında amin mahnısını eşitmişdi. O qədər o xəstə yatağında o sevinmişdi ki, həyat yoldaşını buradan salamlayıram, zəng vurdu. Yəni deyir ki, o qədər sevindi. Yəni, çünki bir bəstəkara nə lazımdır ki, onun əsərləri yaşasın və sizi dəvət edirəm bura. Gözəl analara həsr olunmuş ifayla. Buyurun. Gəlsin, istəyiniz.
üstə yataydım yuxulara uşaq kimi bataydım baş qoyaydım dizin üstə yataydım yuxulara uşaq kimi
Məmməd, çox gözəl bir əsərdir. Mən sizi təbrik edirəm. Ümumiyyətlə, bu gün son dönəmdə, son zamanlar bayağı mahnının belə çox baş alt getdiyi bir dövrdə sizin kimi tanınmamış bir müğənninin mən bir ilk dəfə sizin səsinizi eşidəndə düşündüm ki, bilirlər ki, tamaşaçılar heç vaxt yalandan tərifləmərəm heç nə bir heç bir zaman. Siz ona görə sevdiniz. Təşəkkür edirəm. Həm verilişiniz, həm özünüz. Deyim ki, nə gözəl sambalı, gözəl bir səsdir və maraqlısı biri odur ki, siz elə səsinizə uyğun, bax belə gözəl Tahir Əkbər bəstəsi ali bir bəstədir, yəni ali bir musiqidir. Amma belə bir musiqin öhdəsindən də gəl, o səsin gəlsin axı onun öhdəsindən və çox xoşuma gəldi, aranjman da çox gözəl olunub. Yəni, inanılmaz dərəcə gözəldir və burada tamaşaçılarımız da kövrətdir. Baxın, bizim tamaşaçılar belə kövrətdir. Allah bütün analar var eləsin. Ümumiyyətlə, Tahir müəllimin bütün bəstələri həm çətindir, həm gözəldir. Məhəmməd, əminəm ki, sizi bu bəstələrini göstərinə özü ifa elədi fortepianoda, eləmi? Bəli, bəli. Allah rəhmət etsin, hər zaman öz bəstələrini elə göstərərdi. Çox gözəl. Mən də bilirəm ki, qərarsız oldum manısını da ifa etmişsiniz. Bir parçanı zümzüm edə bilərsinizmi? Bax, elə buradan canlı-canlı. Bəli. Bir üç dəqiqəmiz var ekrana qədər. Çünki istərəm ki, sizin səsinizi bugün çox işitsinlər. Buyurun. Bitirdim mən səni ömrün yazında qışdan xəbərsizmi bahar səndimə oynaya bilmədim sənin nazınla əbədi həsrətə dağladı sözün doğmayla sözüm doğmayla sözüm yapladı niskini inleyen kamaldı kardeş gürbətdə yaşama yamandı qan yamandı qan Təşəkkür edirəm, çox sağ olun. Bir sual verəcəm, sonra reklam fasiləsinə bağlanacaq və alın sizə reklamdan qayrılan sonra Şahan Bəyim bizə resepini söyləyəcək səsələrini qorumaq. Siz niyə oxumamışsınız heç elə? Moskvada yaşamışsınız? Rusiyada yaşamışam. Amma orada oxuyurdunuz? Bəli, bəli. Rusiyada oxuyurdunuz? Bəli, bəli. Daha getmirsiniz, burada oxuyacaqsınız. Yox, daha buradayım inşallah. Hoş gəldiniz onda. Davam edirik, biz qısa fasilədən sonra mütləq ki. Bir sujetimiz var. Baxaq o sujetə necə olub ki, gözəl sənətkar Şamo İsayev bir mahnını oxumaqdan ümumiyyətlə imtina edib və bu illər ərzində bir uzun illər ərzində o mahnını ifa etməyib. Sujet izləyək. Arxamıza su səhirək, yoxsa buludlar.
gətirən mahnını oxumaqdan niyə imtina etdi? Hansı hadisə onun qarşısına sət çəkdi? Bu müəmmalı olaydan illər keçsə də, Şamoysayevin yaddaşında silinməz iz qoyur. Duman Salamat Qal adlı aşıq mahnısını oxuyan zaman gözlənilməz mənzərə ilə qarşılaşan sənətçi sarsılır. Qəfil qopan fəryad, dayanmadan axan göz yaşları onun ifasını yarımçıq qoyur. Yurd yuvasından didərgin düşən həmvətənlərimizin qarşısında çıxış edən Şamo İsayev mikrofonu bir kənara qoyur. Sumqayıt şəhərində baş verən bu hadisədən sonra o uzun müddət özünə gələ bilmir və həmin ərəfədə aşıq mahnısı oxumaqdan imtina edir. Bəli, Şamo İsayev illər öncə məhz bu mahnını ifa etdiyində bir çox, təbii ki, vətənindən dərgin düşmüş insanların gözündə o yaşı görüb və bu mahnını uzun illər ifa etməkdən imtina edib. Necə oldu Şamo müəllim, qətiyyən istəmədiniz oxumaq o mahnını məhz? Nana xanım, özümə gələ bilmirdim də. İnanın, o elindən, obasından, yurdundan aralı düşmüş nə qədər insanlar, əl-xüsus analarım, ağbüsək analarım, gəlinlərimiz, bacılarımız, oxuyuram, başlayır, ağlaşmaq başlayır. Artıq bir mötəbər bir dostumuz, qardaşımız, tanınmış bir insan. Mənə dedi, bəlkə bu mahnını oxumayasam, cəmaata çox pis təsir eləyir, cəmaat dözə bilmir. Bir müddət oxumadım, siz deyən kimi, haradasa 94-cü ildən sonra o havanın yaradıcısı, Allah rəhmət eləsin, aşıq, Avdı Qaymaqlının öz sözlərinlə onu başladım oxumağa. Sonradan isə yavaş-yavaş bir sıra məclislərdə təkrarən başladım. Təkidlə, təkid elədilər, başladım oxumağa. Təkid etsək mümkündürmü biraz ifadəsiz bizim verilişdə? Çünki mən bilirəm ki, Şamo İsayevin avazında tamaşaçılar kövrəldi. Şamo, o qədər kövrə səsi var ki, Şamo müəllim. Bəli, buyurun Şamo müəllim. Duman salamat qal. Sizə necə rahatdır, elə oxuyun Şamo müəllim. Aha, buyurun. Duman salamat qal, mağır. Mağır. Mibim onlardan. Dillərinə düyün düşsün, dillənmirsən, niyə dağlar balam? Dillərinə düyün düşsün, dillənmirsən, niyə dağlar balam? Görmürsəm, yaralıyam, ahım çıxır göyə dağlar. Mən gəlmişdim, ay lələ, ay lələ, ay lələ. Mən gəlmişdim, məlhəm eylə, eyləmədim bilə-bilə. Bax, belə nə bilirsən eylə dağlar yol istəyəm yol istəyəm bala bala fani dünya kimə qala indən sonra yüz harayla polo
Şahım əmim, çox sağ olun. Məhəmməd də qoşuldu sizə. Və çox gözəl bir söz söylədiniz Məhəmməd. Bəli, Şahım müəllimin o səsində o qəribə bir şey var ki, insan istərsəməz, bilmirəm Şahım müəllim. Dəfələrlə bax bizim verilişdə ritmik mahnılar da ifa etmişsiz də belə. O mənə başqa bir kövrək noktada toxunur. Bilmirəm nədir onun səbəbi, amma bu səsin sehri, səsi necə qorumağın sehrini bir neçə dəqiqədən sonra Şamil sahib özü söyləyəcək, həm də özə kim daxı? Gözə sənətlər. Safa söhbətdən sonra. Davam edir görmək tamaşaçılar və Məhəmməd bugün ilk dəfə idi verişimizə qonaq idiniz. Biz çox şad olduq sizi tanımağımıza, amma Məhəmməd bəy gözəl sənətkar, çox gənc yaşlarında, çox cavan rəhmətə gedən Elçin Cəlilovun ən yaxın dostlarından biri olmuşsunuz və Allah rəhmət etsin. Ümumiyyətlə, hər zaman Elçin Cəlilov haqqında danışanda sənət yoldaşları və ümumiyyətlə ki, Elçin Cəlilovu tanıyan insanlar yalnız və yalnız gözəl fikirlər, gözəl sözlər söyləyirlər. Amma mən fikirləşirəm ki, bu gözəl sənətkar haqqında kim tanımaq, belə bir filosofların sözü var, məni tanımaq istəyirsənsə danış, o danışanda insanı belə tanımaq olur, amma mən düşünürəm ki, bir sənətkar haqqında, yəni Elçin Cəlilov haqqında danışanda elə onun ifalarını dinləmək yetərlidir ki, nə qədər gözəl ürəyə sahib olduğu, böyük sənətə sahib olduğu haqqında bir insanda, tanımayan bir insanda da olsa təəssürat yaransın. Onun repertuarında Məhəmməd, belə bir mahnısı var, bir mahnı var ki, hansını ki, sənətçilər bunu açıqlayacağım, ifa etmirlər. Bilmirəm, qəribə bir şey deyirlər ki, yox, bu birdən düşər-düşməzliyi olur belə mahnını. Bilmirəm, nə haradandır bu söhbətlə. Bir də bir gün Məhrəm mənim danışarıq vaxta. İstərdim gözəl ansambl, Nərgiz ansamblını alqışlaya. Burada gözəl musiqiçilər var. Skripkada uzun illərdir ifa edən. Məhz o skripkaya toxunan kimi sarsım elə bir titrədən. Məhrəm mənim, xoş gəldiniz verişimizə. Sizi burada görməyimizi çox-çox şadıq. Hər dəfə dəfələrlə verişimizə qonaq olmuşuz. Çox sağ olun. İstərdim ki, elə oradan təqdim edək bizim sazda ifa edən. Sazda Mais qardaşımızdır. Aha, Qarmonda. Qarmonda Elvin Aksafalı. Və Klavişdə bizim ürəyimiz Temur qardaşımız. Samettin. Samettin qardaşımız, bəli. Məşədi Buqar. Elmar qardaşımız. Çox sağ olun, gəldiniz bugün. Gəldiniz yüzün üstündən talansam bunu, çox gözəl. Allah var eləsin, qardaşım. Məhəmməd, mən sizi bura dəvət edirəm. O mahnı ki, ayrılığa aid bir mahnıdır. Bir çox sənətçilər bu mahnını oxumaq. Hətta sizə gördünüz, reklam fasiləsində dedim ki, biz deyirlər ki, oxumuruq biz Elçin Cəlilovdan sonra o mahnını. Niyə oxumurlar? Səbəb, siz necə, bu mahnı, belə ki, Elçin Cəlilovu çox xatırladır və həyatdan vaxtsız köçüb, yəni çox cavan yaşında rəhmətə getdi. Elə bir ki, siz necə dərhal yalnız və yalnız bu mahnıda biz gözəl sənətkarı yad edirik, xatırlayırıq. Amma siz dediniz ki, mən ifa edərim, sizin ifanızı işləyək. Onlar rəhmət eləsin, böyük sənətkarı Elçin Cəlilov. Sadəcə Nanə xanım, bir dənə şey vurğulayım. Yəqin o deyən adamlar ki, mahnının düşər düşməzi var, yəqin onlar oxuya bilmirlər onu, ona görə. Yox, o qədər gözəl sənətçiləri söyləmişəm ki, oxuya bilirlər. İnanın, inanın ki, sırf sizin dediyiniz məsələyə görə deyirlər ki, yox, biz çəkinirik bu mahnını oxumaqdan. Ana xanım, çox sağ olun, nə yaxşı varsınız. Çox sağ olun, siz sağ olun. Sizi var eləsin, elə bir gözəl yerə toxundunuz ki, Elçin Cəlilov çox böyük sənətkarı. Bəli, bir gün bu haqda daha böyük bir yer ayrılacaq və buyurun ayrılığı bilemiyorum.
sensiz değil göm kanadında. Sevmeyi öğrettim ana sonunda. Aldım sensiz değil göm kanadında. Sen yoksan hayalım ben yolum. Sen yoksan hayalım ben yolum. Bilmiyorum ayrılığı bilen yolu. Bilmiyorum ayrılığı bilen yolu. Bilmiyorum ayrılığı bilen yolu. Teşekkürler. Ve Şamo müəllim, biz artık sağollaşmalıyıq. Sağollaşmasan önce o sirri deyin, bir sonda da sizin ifanızla artık sağollaşaq. Səsin gözəl saxlamağın resepti nədir? Gənclik illərindən səsimə qulluq eləyirəm. Aha. Necə? Necə? Əsəbləşmək olmaz. Bir. Bundakı... biz... Papiros, ispirtli içkilər. Olmaz. Qazlı sular, aha, soyuq yeməklər, isti yeməklər, canım sizə desin, əsəbləşmək, bir də yuxusuzluq. Deməli, yuxusuzluq, baxın, yuxusuzluq həqiqətən bir çox fəsad yaradır insan orqanizm üçün. Yuxusuzluq, normal yuxu saatı var, ən gözəl odur da o yer. Yuxusuzluq, qaynar yemək demək istəyirdiniz də, siz qaynar çay, qaynar soyuq, qazlı su. Şamı müəllim, inanırsınız ki, hamısı, yəni, belə deyək də, o, riayət edirsiniz bunlara? Hansı? Onların hesasını bir yerdə. Baxın, ona görə Şamı müəllimin səsi bu qədər gözəldir. Şamı müəllim, alışırıq siz ürəkdə. Şamı müəllimin səsi marzanın suyundandır. O, sizi yemək, soyuq yemək olar. Təbii ki, bu mütləq olaraq genetik olmalıdır. Sizə dərin təşəkkürümüzü bildiririk. Var olasınız. Allah sizi var eləsin. Bu verişin davamını, hörmətli tamaşaçılar, bu yaxınlarda Naneli proqramında görəcəksiniz və sonda Şamo müəllimin ifası ilə bu verişi yekunlaşdıracaq. Şamo müəllim, ifanız nasıl mı anın işlərikindir? 81-ci ildə birinci kasetimi mən həmən mahnı ilə başlamışdım. Bəli. Nigar adlı bir mahnı oxumuşam. Bütün Nigar adlı burada. Məhərəm qardaşımdan xarş eləm, ansamblımıza mənlə minnətdarlıq eləyirəm. Sağ olsunlar, gözəl müşahiyyətə görə. Elbin qardaşıma, çox sağ olun, sağlar, xeym ol. Fabino. Və tamaşaçılar, bəli, biz artıq yekunlaşdırırıq. Mən sizinlə sağollaşıram. Həftəniz uğurlu olsun. Sizə gözəl həftə sonu arzulayırıq. Şirin dilli şəkər sözü ya, al yanaqlı gül dodaqlı ya.
O yerde bir damcı, bir de ifa edebilirsiniz.